Kaş belə bir şey olardı ki, hamımız başkasını düşünərdi. Eşidəndə ki, filan kəsin bir qəmi var, o qəmə görə bir dəfə ah çəkə biləydi. Nə qədər olar adam öz dərdini çəkə, nə qədər kiçik insan ola ki, ancaq öz qayğıları ilə yaşaya. O ah çəkmək, inandırım sizi ki, Allah yolunda çox zəhmətlərdən daha üstündür, təsbih deməkdən daha üstündür. Özünü düşünən adamdan Allahın xoşu gəlmir. Günə vallah 1000 rikət namaz da qılsa Allahın xoşu gəlmir o insandan. Niyə bu qədər təkid edir cümə günü iş yüzü qoyun gedin məscidə? Bu namaz onsuz da evdə də qılına bilər, işdə də qılına bilər. Niyə bu qədər təkid olunur? Səbəblərdən biri də budur ki, get başqa insanları gör. Sən tək deyilsən cəmiyyətdə. Get onların dərdi ilə maraqlan. Get onların məhəbbəti sənin ürəyinə düşsün. Bu məhəbbəti cümə məclisləri ilə izhar eləyin, bir-birinizə göstərin. Bir-birinizlə əl verib görüşün, mehriban danışın. Həyatın mənası, gözəlliyi belə şeylərdədir.